Çinin Xiamen adlı qəsəbəsində ayrı-ayrı kişilərdən hamilə qalan bir qadın 8 övlad dünyaya gətirib. Telegraf.com xəbər verir ki, olayın qəribə tərəfi DNT analizindən sonra açılıb. Analizin nəticəsinə görə qadının həyat yoldaşı uşaqlardan yalnız birinin atasıdır. İkinci uşağın ona bənzəmədiyini görən ata DNT analiz etdirib və onun şübhəsi təsdiqini tapıb. Qadın həyat yoldaşını analizin nəticəsində müdaxilə etməkdə ittiham eləsə də, axırda ona xəyanət etdiyini boynuna alır. Elm adamlarına görə bu hadisədir və 1 milyonda bir hamiləlikdə olur. Xəyanətə uğramış kişi yalnız atası olduğu uşağı qəbul edib.